Qaradağ rayon Ələt qəsəbəsində məskunlaşan 1-ci Qarabağ müharibəsinin qazisi Məhərəmov Mehman Borcəlioğlu 3 az yaşlı övladı və yoldaşı ilə birlikdə bu evdə çox ağır şəraitdə yaşayırlar. Ailə bu görüntülər vasitəsilə aidiyyəti qurumlardan onlara yardım edilməsini xahiş edir. Ümid edirik, soyuq divarlar arasında yaşayan bu ailəyə aidiyyəti qurumlar tez bir zamanda yardım edəcək. Uşaqlar da çəkdi. Hə, bax, bu vəziyyətdədir, qardaş. Bax, bütün bax, nəmişdik, evin içi. Bax, evin içidir, bir otaqdır. Cəmi bir otaqdır, bu da ki, nəmişdik, bax, sığırız. Hə, bu da şeydir, odun peçidir. Hə, uşaqların odun peçisi. Odunla da qızınma olmuyor. Bax, evin də içi, bax, bu vəziyyətdədir, nəmdir. Nəmişdikdir. Bax, divarlar hamısı bütün sudur, bax, bir dəqiqə. Hal-hazır, bax, azına zağlı vəziyyətdədir, vallahi. İlla, o bir dəqiqə soğudan içərdilə bir şey donur adam. Yəni, növdə heç yaşamağa nəm dəyməz. Uşaqlar da hamısı xəstədir. Vəziyyətlərdən, nə dərman. Özü də işləmir, eləmir. İşsizdir. İndi özü də danışsın bir dənə. Mimon, özün də danış ki, nə qardaş? Özüm müharibə veteranıyam. Qarabağ müharibə veteranıyam. Günüm qarı babıdır, göz qalağındadır. Heç yerdə işim yox, ayrı uşağım xəstə, özüm xəstə, ayrı uşağım hamısı xəstədir, nəmişliyidir. Gün də darım budur, xaş edirəm, sizə mənə köməliyim böyük, azıq-azıq. Hə, göstərdin, hə, göstər nə var, nə yoxdur. Göstər budur buralarda, bax, budur, bax. Qardaşımız göstərir, bax, evin elə bir ki, öbürsü otaqdır. Öbürsü otağın da vəziyyəti, bax, sudur, bax, bura. Xuna kimi, yat kimi istifadə edirlər onda. Bax, vəziyyəti də budur. Hə, qardaş, şimdi özündə problemlərim var, indi müraciət elə qinən. Baş elə, mənə kümə gülüyüm. Aidiyyəti orqanlar. Hə. 6-7 ildir müharibədə olmuşam, kümə gülüm yox. Almışam 3 gündə, işim yox, gücüm yox. 80 manat pensiya, veteran pıla alıram, mənə dolanışığım yox. Yandırdığım odundur. Hə, adınlar da dördün göstərəcəm. Üzümüm deyəm, özüm də xəstə adamım. Hə, bax, bax, bu da bu evin şəraitidir, çöldür, evin elə bir şey çıxacaq şəraitidir, balkon şəraitidir, bax, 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 bura. Bax, yaman gündə, yaman rüzgarda, bu qardaş dövdür. Ayla, uşağım da xəstəliyə düşüb. Hə, bu da bunun... Bu da mənim vəsiqəsidir. Veteran vəsiqəsidir. Veteran. Müharibə veteranıdır, müharibədə. Müharibədə iştirak edib. Mehman. Məhərrəm o Mehman Borcəlioğlu. Bu da vəsiqədir, veteran vəsiqəsi. Xahiş edirəm qardaş, bu qardaşa köməkli deyiləsi. Valla ki, bunun şəraiti dözülməz vəziyyətdədir, tamamilə dözülməz vəziyyətdir. Bax, bax, qaza balondur, bir dənə qoyub orada bu xunada ki, yemək zədə pişirməyə qaz qoyub. Bu vəziyyəti də bunun budur. Özü də Qaradağ rayonu, Ələt qəsəbəsi şıxlar, masif şıxlarda yaşayır. Şıxlar masivində yaşayır, bu da bu yeri də buna bacanağı verib ki, müvəqqəti burada qalcına. Yəni, burada dözülmək şəraitdir, bu da qala bilmir. Yaxşı, Mehman, onda qardaş, indi nə sözüm var, yenə də müraciət elə qinən ki, aidiyyəti orqanlar səni görsünlər. Xahiş edirəm ki, mənə kümə gəlir eləsinlər, vəziyyətim pisdir. Özüm xəstə, ailəm, uşağım xəstə, gördüyünüz kimi də baxdınız. Oldu, qardaş, oldu. Yəni, pis şəraitdə də, valla, evin içində çəkdiyi bu da çöldür, valla, evin çöldür, çölü deyil, evin elə bir ki, otaqdır, otaqların içidir, yəni, demək olar ki, valla, evin içidir, elə, buralar da evin içidir, bax, palçıqlıq, bütün, bax, həyat boca, odun, odun, bax, odun doğrayır, odun zəndətirir, bu, indi, elə bir yerdə, burada elə yaşayır ki, burada hal-hazırda qonşularda qaz var, 10 metrliyində qaz var, evin bu tövürsə evlərdə qaz var, bax, o da evlərdə qaz var, ancaq burada qaz yoxdur. Bu dözülməz şəraitdir, Allah nə bilim, yenə də aidiyyəti orqanlar buna reaksiya versin. Bu evin içidir, içərisidir bu evin, çölü deyil. Evin içərisidir, bax bura, evin içərisidir, hal-hazır evin içərisidir, bax bura. Bir yalıngat çedi veriblər, bu da sudur, nəmiş, xəstəlikdir də burada. Koronavirusun elə birinci yeri buradır. Valla pneumoniya, bu ciyərlərdə olan xəstəlik buradan düşürür. Xayiş edirəm, mən də bir qonşu kimi, mən də bir həmkəndli kimi xayiş edirəm ki, bu qardaşa kömək edin, bu da bu vəziyyətdən çıxın. Valla ki, bizim özümüzün köməyimiz, imkanımız olsa, mən özüm şəxsən köməkli gedirəm ona ki,
bu vəziyyətdən çıxsın. Yəni onun da balaları, 3 dənə körpə balası var. Uşaqlar sözün açığı çeylədilər ki, bəs biz çəkilməyə də utandılar, məktəbə gedirlər, edirlər. Yəni uşaqlar utandılar ki, biz çəkib çəkməsinlər bizə. Yəni, bu qardaş özü də burada, bu dözülmə şəraitdə yaşayır.